Avtomobilin qapısını açdı. Əlindəki silahı insanlara tuşladı və nümayiş etdirdi. Hadisə bugün səhər saatlarında baş verib. Bakıda avtomobilin qapısını açaraq əlindəki silahı ətrafdakı şəxslərə nümayiş etdirən şəxsin görüntüləri yayılıb. Sosial şəbəkələrdə yayılan görüntülərdə Ford Transit markalı avtomobilin aşağı sürətlə hərəkətdə olduğu vaxt gənc oğlanın qapını açaraq nümayişkaranə hərəkətlər etdiyini görmək mümkündür. Belə ki, o əlindəki silahı ətrafa doğru tuşlayıb. İnsanlar silahın həqiqi və ya oyuncaq olmasını bilmədiyi üçün təşvişə düşüblər. Dərhal polis əməkdaşları bu görüntülərin izinə düşüb və həmin şəxs və ya şəxslərin axtarışına başlayıb. Daxili İşlər Nazirliyinin məlumatına əsasən həmin şəxslər artıq müəyyən edilib. Paytaxt ərazisində hərəkətdə olan avtomobildə sərnişinin əlindəki tapançanı ətrafa yönəltməsini əks etdirən görüntülər araşdırılıb. Şirkətlərdən birində kuryer kimi çalışan 2002-ci il təvəllüdlü şəxs və sürücü müəyyən olunaraq polis idarəsinə gətirilib. O da bildirilir ki, şəxsin əlindəki silah həqiqi yox, oyuncaq imiş. Məlum olub ki, onun avtomobildən ətrafa yönəltdiyi odlu silaha bənzəyən tapança oyuncaqdır. O, izahatında oyuncağı əyləncə məqsədi ilə ətrafa yönəltdiyini və bu əməlinə görə peşman olduğunu bildirib. Qanunvericiliyə uyğun olaraq onlar barəsində müvafiq tədbirlər görülür. Qeyd edək ki, həmin şəxslərin müəyyən edilməsində şəhər kameralarından da istifadə edilib. İslam Əşrəfov, Əli Cəfərov, Xəzər Xəbər.